da, amma Həzrəti Əbəlfəz nədir? Deyir, ağa, mən dözə bilmirəm. Mənə icazə verir, mən dözə bilmirəm. Bu gecəmiz həsr olsun Həzrəti Əbəlfəzə. Bu hacının bu süfrəsi, bu məclisi həsr olsun Həzrəti Əbəlfəzə. Amin. Və Həzrəti Əbəlfəz Babul Həvaic, bu helə belə ləqəbdir. Onu helə belə ona verməyib, Allah veribdir. Niyə? Çünki imamına itaat elədi. Çünki imamına o cür sədaqət göstərdi. Ona görə o Babul Həvaicdir. Alimlərdən biri yazır, deyir, Məhərrəm ayının həmişə 7-ci günü Həzrəti Əbəlfəzə məclis tutardılar. Deyir, Xurrəm şəhərdə, İranın Xurrəm şəhəri var, orada o insanlar 7-ci gün Həzrəti Əbəlfəzə əzan saxlayardılar, ruzu oxuyardılar, mərsiyə oxuyardılar. Bir nəfər də var idi, ayaqdan iflic idi, bunu da gətirərdilər, dözə bilməzdi, şiyyə idi, gətirərdilər. Bu daha cəmaatın içində otuzura bilməzdilər ki, cəmaat bunu əzəcək, bu yeriyə bilmir, bunu minbərin dibində əyləşdirdilər. Minbərin alt hissəsi var, o boşluqda əyləşdirərlər ki, cəmaat bunu əzməsin. Deyir, Məhərrəmin 7-ci günü idi. Xütbə elədilər, başladılar ruzu oxumağa. Bu şəxs özü nəql edir, bu ifric. Deyir, o qədər mənə təsir elədi, o qədər mənə təsir elədi. Həzrət Əbəlfəzin ruhusu oxuna mən ağlamadım. Ağlamağın da neçə cürəsi var da. Bir ağlamaq var, bəziləri belə deyirlər. O qədər ki, əşək ruzu elədi, məni ağladı. Ağlama buna bağlı görür, bu məhəbbətdir. Məhəbbət, ananın balası öləndə, o ölən balasının ruzu oxumurlar. Elə oturur evdə adı gələndə ağlayır. Həzrəti Əbəlfəz imamısın ağaya o eşq, o məhəbbətdə var, Allah adları gələndə elə adam ağlayır. Bu şəxs deyir ki, bir ruzu oxudular, elə ağladım, elə ağladım. Elə bu ağlamaqda bəzən adam yorğun olar, ağlayanda adam yorğun olar. Bilmən, bu halı keçirtmişsiniz ya yox. Adam o ağlayandan sonra istəyir, bu başım oya, yaxa, yata, yuxuluya. Bu deyir, məni elə belə yuxu apardı bu minbərin altında. Bir də gördüm, mənə bir nəfərdir. Bir nəfər atla gəlibdi, gəlib mənə dedi, ey filani, özü də deyir, o məsciddə onların adəti bu idi ki, onlar həmişə Həzrəti Əbəlfəzə ağlayanda ayaq üstə qalxardılar, ağlayardılar. Deyir, mən də elə bu yuxu məni aparıb, ağlamışam, ağlamışam, yuxulamışam bu mənbərin dibində, deyir, yuxuda gördüm, bir nəfər atlıdır, gəlib qabağımda durub. Ey filani, bu cəmaat hamı durur, qəməri bəni Haşimin rozəsi oxuduna, bəs sən niyə oturmursan? Bə bu cəmaat hamı ayağızdadır, sən niyə oturmursan? Dedim, ağa, bilmirəm, sən kimsən, amma mən ifliyəcəm, dura bilmirəm. Dedi, dur, dedim, dura bilmirəm, dur, deyir, dura bilmirəm. Dedim, ağa, sən mənə deyirsən, dur, mən dura bilmirəm. Heç olmasa əlvi uzat məni, tut məni, qaldır. Dedi, mənə dedi, mənim əllərim yox, onlarım. Onda atılır bir qalbından tut ki, mənim qollarımı Kərbəlada kəsinlər. Deyir, elə bunu yuxuda gördüm, ayıldım, ayaqlarıma hərəkət verdim, durdum ayağa. Bu Həzrəti Əbəlfəzin Babul Həvaiz olmağı idi, bu Həzrəti Əbəlfəzin kəraməti idi, bu Həzrəti Əbəlfəzin bir kəraməti idi. Belə kəramət nəql edirlər Həzrəti Əbəlfəz haqqında. Daha sayı hesabı yoxdur. Həzrəti Əbəlfəz öz əməli ilə Kərbəlada dünyaya qiyamətə qədər şiəlik nəzir olacaq, onu göstərdi. Allah təbarikə və taala onun əvəzində ona bir kəramət verdi, bir Babul Həvaiz elədi, verdi. İndi əsrlər keçib gedirlər qəbrindən yapışırlar, necat tapırlar, şəfa tapırlar. Yəni, bu insan üçün bir nümunədir ki, onun kimi olun, onun kimi şiyə olun. Belə şiyə olmuyun ki, ta Allah adamı qiyamətdə cəhənnəmə apara, yaxud qarnımıza bir od sala, bir bəla verə ki, necə ki, Həzrəti İmam Sadiq ə.səlam buyurdu. Allahı and edirik Həzrəti Əbəlfəz həqqinə. Allah bu məclisi bizdən qəbul elə. Allahı amin. İlahi, səni an veririk Həzrəti Əbu Əbdillah ilə Hüseyn əleyhissalatu vəssalamın həqqinə. Bizi İmam Cəfəri Sadiq əleyhissalamın buyurduğu üçüncü dəstə şiələrdən qərar verir. Vay, amin. İlahi pərvərdigarə, riyanı, riyasəti,
Xudpəsəndliyi, təkəbbürlüyü bizdən kənar elə. Allah həyanı, iltimas qıl. Pərverdigara, bizi münafiqlərdən, bizi iki yüzlü insanlardan qərar vermə. Allah həyanı. İlahi Pərverdigara, İmam Cəfəri Sadiq ağanın üçüncü dəstə dediyi şiələri, münafiqlərin, kafirlərin, əməli salih olmayanların şərrindən hifz elə. Allah həyanı. İlahi Pərverdigara, bugün hər kim İmam Cəfəri Sadiq əleyhissalamın o buyurduğu üçüncü dəstə şiələrə böhtan atır, qibət eləyir, ləkəliyir, ilahi pərverdigara, əgər qabili hidayətdilərsə, qabili hidayət yoxdularsa məhvi nabud elə. İlahi pərverdigara, İmam Zamanın işlərinə əngəl törənləri məhv nabud elə. İlahi pərverdigara, İmam Zamanı təbliğ eləyənlərə, həqiqi ixlasla təbliğ eləyənlərə mani olanları məhv nabud elə. İlahi pərverdigara, İmam Zaman məktəbinə müxalif olanları məhv nabud elə. İlahi pərverdigara, bu dünyadaca onlara bəla nazil elə. İlahi pərverdigara, hər kim İmam Zaman əleyhissalamın həqiqi yolunu gedənlərə mane olur. İlahi pərverdigara, o qurduğu bəla və hilələri özlərinə qaytar günə. İlahi pərverdigara, bu məclisi bizdən qəbul elə. İlahi pərverdigara, bu ev sahibinin işlərini, müşküllərini həll elə. Onu İmam-ı Zamanın istəyən bəndələrindən qərar ver. İlahi pərverdigara, bu evi Həzrəti Əbəlfəz xatirinə abad elə. Xəstələrinə şəfa və acil inayət elə. Dünyadan gedən lərin ruhlarını şad elə. İlahi amin. Cümə axşamıdır. Burada gələn, yığışan qardaşlarımızın dünyadan gedənlərin ruhlarını şad elə. İlahi amin. Burada oturan qardaşların bilirəm evlərində xəstəsi olanlar var, uşağı xəstəsi olanlar var, mərizi olanlar var. Həzrəti Əbəlfəz Əli ilə onlara şifa və acil kəramət elə. İlahi amin. İlahi Pərverdigara, gələn günlərimizi xeyr elə. İlahi Pərverdigara, bizi haqq yoldan dönməyə imkan vermə. İlahi amin. İlahi Pərverdigara, bu dualarımız dərgahına çatanda əla dərəcədə qəbul elə. İlahi amin. Dualarımızın qəbul olunmağına üç dəfə sələvat zikr. Allahumma salli ala Muhammad və ali Muhammad.